Bakıda 25-ci Beynəlxalq Biznes Forumu işə başlayıb. Azərbaycan Respublikasının İqtisadiyyat Nazirliyinin və Türkiyə Respublikasının Ticarət Nazirliyinin dəstəyi, Kiçik və Orta Biznesin İnkişafı Agentliyinin, Türkiyənin Müstəqil Sənayeçi və İş Adamları Dərnəyinin və Beynəlxalq Biznes Forumun təşkilatçılığı ilə keçirilən forumda 30-a yaxın ölkədən dövlət rəsmiləri, beynəlxalq təşkilatların, diplomatik korpusun, ticarət palatalarının və biznes assosiasiyalarının nümayəndələri, 500-ə yaxın xarici investor, iş adamı iştirak edir. Azərbaycan Asiyanın incisi şüarı ilə keçirilən forumun məqsədi Azərbaycanın investisiya potensialını xarici sərmayədarlara tanıtmaqdır. Forum çərçivəsində Azərbaycanın investisiya imkanlarına və dövlət özəl sektor tərəfdaşlığına dair panellər təşkil olunub. Panel iclaslarında Azərbaycanın əlverişli biznes və investisiya mühiti, ölkəmizin, o cümlədən Qarabağın investisiya potensialı, dövlət özəl sektor tərəfdaşlığı layihələrinin tətbiqi, bu sahədə Türkiyə təcrübəsi, işğaldan azad edilmiş ərazilərimizdə sosial-iqtisadi infrastrukturun yenidən qurulması prosesində dövlət özəl sektor tərəfdaşlığı modelinin roluna dair təqdimatlar keçirilib, iş adamları arasında ikitərəfli görüşlər təşkil olunub. Forum çərçivəsində həmçinin yerli və xarici sahibkarların məhsul və xidmətləri, eləcə də ölkəmizdə iş adamlarına və investorlara dəstək göstərən qurumların fəaliyyəti barədə sərgi təşkil olunub. Tədbir çərçivəsində həmçinin Kiçik və Orta Biznesin İnkişafı Agentliyi və MÜSİAD arasında birgə yol xəritəsi, Azərbaycan Respublikasının İcbari Tibbi Sığorta üzrə Dövlət Agentliyi və İstanbul Dövlət Özəl Sektor Tərəfdaşlığı Kamillik Mərkəzi arasında Dövlət Özəl Tərəfdaşlığı üzrə Niyyət Protokolu, eləcə də Gənc Sahibkarlar Şəbəkəsi Assosiasiyası ilə Gənc MÜSİAD arasında əməkdaşlığa dair anlaşma memorandumu imzalanıb. Qeyd etmək istərdim ki, Beynəlxalq Biznes Forum ilk dəfədir ki, Azərbaycanda keçirilir. Ümumiyyətlə, IBF forumu 1995-ci ildə MÜSİAD tərəfindən təsis olunub və hər il müxtəlif ölkələrdə keçirilir. 25-ci Beynəlxalq Biznes Forumun Bakıda keçirilməsi ilə bağlı bu ilin iyulunda KOBİA və IBF arasında anlaşma memorandumu imzalanıb. Tədbir çərçivəsində həmçinin iş adamları Bakıda və regionlarda bir sıra istehsal məsələləri ilə tanış olacaq, yerli sahibkarlarla əməkdaşlıq imkanlarına və investisiya qoyuşuna dair müzakirələr aparacaqlar. Bakı şəhərində 25-ci biznes forumun, beynəlxalq biznes forumun keçirilməsi Azərbaycan Respublikasının milli iqtisadiyyatın uzun müddətli perspektivlərindən irəli gələn məqsəd və vəzifələrin reallaşmasında növbəti bir addımdır. Yəni, uzun müddətli perspektivlər deyəndə bizim təbii ki 2004-cü ildən regionların sosial-iqtisadi inkişafına dair dövlət proqramları icra olunur. 2012-ci ildə Azərbaycan 2020 gələcəyə baxış inkişaf konsepsiyası təsdiq olunmuşdur. 2016-cı ildə Azərbaycan Milli İqtisadiyyat və İqtisadiyyatın əsas sektorları üzrə strateji yol xəritələri təsdiq olunmuşdur. Cari ildə isə sosial-iqtisadi inkişafa dair Azərbaycan 2030 sosial-iqtisadi inkişafa dair milli prioritetlər dövlət başçımız tərəfindən təsdiq olunmuşdur. Yəni bu prosesləri, bu hüquqi tənzimləmələri daha da artırmaq olar ki, bunlar da Azərbaycanın beynəlxalq arenada, beynəlxalq sferada olan iqtisadi mövqeyini daha da gücləndirməkdədir. Təbii ki, milli iqtisadiyyat və iqtisadiyyatın əsas sektorlarından biri də elə orada yer alan strateji yol xəritələrindən biri də ixtisaslaşdırılmış turizm sənayesinin inkişafıdır ki, biz elə bu biznes forumun keçirilməsində də əsas məsələlərdən biri kimi biz də turizmin uzun müddətli perspektivlərinin müəyyən olunması. Biznes forumun ümumiyyətlə əsas məqsədi elə ölkənin milli iqtisadiyyatının hədəflərindən irəli gələn, uzun müddətli prioritetlərdən irəli gələn məqsəd və vəzifələrin daha da müəyyən olunması, konkretləşdirilməsi, tənzimlənməsi, nizama salınması məqsədlərini daşıyır. Təbii ki, biz qeyd edə bilərik ki, Azərbaycanın bu sahədə, ölkəmizin bu sahədə güclü potensialı da var, təcrübəsi də var, kifayət qədər təcrübəsi var. Hələ ölkə başçısı tərəfindən qeyri-neft məhsullarının ixracının stimullaşdırılması ilə bağlı əlavə tədbirlər haqqında 18 yanvar 2016-cı il tarixli sərəncamını qeyd edə bilərik və bunun davamı olaraq yenə də Azərbaycan Respublikasında istehsal olunan malların vahid məlumat bazasının yaradılması haqqında 21 sentyabr 2016-cı il tarixdə imzalanmış sərəncamı da qeyd edə bilərik ki, bununla da Azərbaycan İqtisadiyyat Nazirliyinin İqtisadi İstatların Təhlili və Kommunikasiyası Mərkəzində az.export.az saytı fəaliyyətə başlamışdır ki, bu da təşviqin stimullaşdırılması,
ixrac məhsullarının, rəqabətdə davamlı ixrac məhsullarının daha da fəaliyyətinin tənzimlənməsi sahəsindəki məsələləri özündə əks etdirir. Bir sözlə, Azərbaycan Respublikası artıq işğaldan azad olunmuş ərazilərdə də təmir bərpa işlərinin, abadlaşdırma işlərinin həyata keçirilməsi ilə daha mütərəqqi layihələr həyata keçirməkdədir ki, burada da 25-ci Beynəlxalq Biznes Forumun çox böyük əhəmiyyətini nəzərə almaq olar. Biz Zəngəzur koridorunun istismara verilməsini də nəzərə almaqla deyə bilərik ki, ölkəmiz bu koridor vasitəsilə qardaş Türkiyə Cümhuriyyətinin imkanlarından da istifadə etməklə Avropa ölkələrinə çıxış əldə edəcək və bununla da təbii ki, Türkiyə Cümhuriyyəti isə Azərbaycanın vasitəsilə Mərkəzi Asiya ölkələrinə çıxış əldə edəcək ki, burada da bu biznes forumun hədəflərinin qarada konkretləşdirilməsi çox strateji əhəmiyyətə malik olacaqdır. Forum zamanı həmçinin iş adamları arasında iki tərəfli görüşlər keçiriləcək. Forumda iştirak edən xarici iş adamları və investorlar bir sıra müəssisələrdə istehsal prosesi ilə tanış olacaq. Yerli sahibkarlarla əməkdaşlıq imkanlarına və investisiya qoyuluşuna dair müzakirələr aparacaqlar. Akif Şükərimli, Elçin Əsəd, Yenilik Gündəlik bilgi paylaşmaq üçün.